15 yaşlı kız zorlandı. 17 yaşlı kızın namusunu sevgilisi lekeledi. Demir, açsana şunu. Demek olar ki, az qala hər gün tez-tez eşitdiyimiz xəbərə çevrilib bu bəla. Statistikaya görə zorlanmaya məruz qalanların 50% yeniyetmə, 50% isə 25-30 yaşlı xanımlardır. Son dövrlərdə baş verən cinayətlər arasında seksual zorakılıqla bağlı cinayətlərin sayının artmasının səbəbi bəs nədir? Müasir dövrdə sosial şəbəkələr vasitəsilə ünsiyyət qurmaq çox rahat və əlverişli olsa da, insanlar arasındakı seksual aclıq problem olaraq qalır. Məsələnin psixoloji, sosial və hüquqi səbəbləri var. Bəzən bir kişi özünü məcbur edir ki, mən bunu etməliyəm, mən bunu sanki özünü buna məcbur hiss edir və bu da nədən irəli gəlir? Ego aşağı düşür. Get-gedə insanların təfəkkürü, düşüncə tərzi aşağı düşdüyünə görə fikirləşir ki, mən bunu etsəm, öz şəxsiyyətimi təsdiq etmiş olacam. Və bu da artıq normal psixi vəziyyət deyil, bu patologiyaya gəlib çıxardır. Əgər bir insan bir insanı zorluyursa, bu artıq biz bunu patologiya kimi qəbul edirik ki, burada psixoloji durum artıq normal deyil, mütləq şəkildə dəyişilməlidir və müalicəyə ehtiyac var. Təəssüflər olsun ki, bu cinayətin qurbanları sırasında qadınlar yanaşı, azdaşlı qız və oğlanlar da var. Sosial şəbəkələrə, pornoya maraq və qadınların geyimi də seksual zorakılığa təsir edir. Geyim əxlaq məsələsi olmasa da kənar şəxs üçün əlçatanlıq düşüncəsinə imkan yarada bilər. Əgər bu qurban əlbəttə ki, müəyyən təzyiqlərə məruz qalırsa, biz o cür insanları gələ cəmiyyətdən kənarlaşdırmayaq. O cür insanlara gələ böyük psixoloji yardım göstərilsin, cəmiyyət tərəfindən yardım göstərilsin. Qız öz istəyir, yəni bir oğlana güvənir də, belə deyim, ona görə. Elə adama günahı var ki, zorlanıbdır. Heç nədən kimsə heç kimə heç sənəməz ki. Gəli özlərini o yerə qoymasınlar. Cəmiyyətimizdə də zorlanmış insanlara münasibət bir mənalı deyil. Bəzən təcavüz olunan qadınlar valideynlərin qorxusundan, qarşı tərəfin təhdid və hədələrindən və kimsə bunu bilsə, mənimlə evlənməzlər düşüncəsinə görə yenidən təcavüzə məruz qalırlar. Qeyd edək ki, Azərbaycan Respublikasının Cinayət Məcəlləsində şəxsiyyətin cinsi toxunulmazlığı və azadlığı əleyhinə olan cinayətlər sırasında 5 növ cinayət yer alır. Həmin cinayətləri törədənlərə qarşı 8 ildən 15 ilədək azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulub. Cəmiyyətdə bu cür insanlara qarşı nifrət hisslərini daha da sərtləşdirmək və insanları bu əməldən çəkidirmə məqsədi ilə hətta əməliyyat yolu ilə axtalanması təklif olunur. Fidan Əli Heydər, Yusif Elmanoğlu, Vizyon TV.